belə bir şəraitdə anam mənim burada qalır. Yəni ki, bizə neçə ildir ki, təzyiqlər olur, narahat edirlər bizi və əlbəttə biz də məcbur olduq, məhkəməyə müraciət etdik. Elza Seyidcahanın anası Seyidcahan Əhmədova aylardır ki, onlara məxsus obyekt zəbt olunmasın deyə burada yaşayır. 6 il əvvəl hazırda həbsdə olan Faiq və Fərid Azayevlər sənətçinin ailəsinə məxsus olan obyekti icarəyə götürüb, daha sonra isə mənimsəməyə cəhd göstəriblər. Bu səbəbdən məhkəməyə müraciət edən sənətçi birinci instansiya məhkəməsində qalib gəlsə də, digər instansiyalar onların əleyhinə qərar çıxarıb. Keçmiş polis işçiləridirlər. İki oğul, bir ata. Yəni ki, çox belə acınacaqlı və təəccübləndirici bir haldır ki, polisdə işləyən insanlar, bir ailədən üç nəfər, üçü də onlar həbsdə yatırırlar. Və hətta onlar anaları Elmira Azayevanı da bu dələduzluğa məcbur etmişdilər və o isə yazıq qadın canını ölüm də onlardan qurtardı. Elza Seyidcahanın vəkili İlhamə Həsənova bu qərarın ədalətli olmadığını deyir. Mən sözü gedən qeyri-yaşayış sahəsi Elza xanımın qızı Əlisətova Gülşənin xüsusi mülkiyyətindədir. Həmən qeyri-yaşayış sahəsini 5 ildir ki, o qarşı tərəf zəbt edib. Yəni, heç bir icarə müqaviləsi olmadan öz başına o qeyri-yaşayış sahəsindən istifadə ediblər. Bununla bağlı Elza xanım və qızı Əlisətova Gülşən dəfələrlə Nəsimi rayon polis orqanlarına, polis şöbəsinə müraciət ediblər, araşdırmalar aparılıb və nəhayət məhkəməyə müraciət ediblər. Məhkəməyə müraciət edəndə əsas məsələ qeyri-yaşayış sahəsinin boşaldılıb Əlisətova Gülşənə təhvil verilməsi idi. Lakin qarşı tərəf bildirdi ki, orada müəyyən təmir işləri aparıb. Mülki məcəllənin tələbinə görə, əgər təmir işləri mülkiyyətçinin razılığı olmadan aparılırsa, mülkiyyətçi həmin təmir işlərinin əvəzini ödəməyə borclu deyil. Lakin qanunvericinin bu müddiasının tələbinə baxmayaraq məhkəmə təmir işlərinin ödənilməsi barədə qərar çıxartdı və həmin o qeyri-yaşayış sahəsinin boşaldılması ilə təmir işlərinin xərcinin ödənilməsi qərarın eyni vaxtda icrası barədə bir müddəa qoydu. Yəni bunun da qətnamədə göstərilməsi qanunvericinin tələblərinə zidd idi qalanda mülkiyyət hüquqlarının məhdudlaşdırılmasına, pozulmasına gətirib çıxaran bir müddəa idi. Bilirsiniz ki, mülkiyyətçi hüquqları konstitusiya ilə mülki və siyasi hüquqlar haqqında paktla əsas insan hüquqları və azadlıqları müdafiəsinə dair Avropa konvensiyası ilə müdafiə olunur. Buna baxmayaraq, yəni bugünkü günə qədər 5 ildir ki, qarşı tərəf heç bir qanuna əsas olmadan həmən qeyri-yaşayış sahəsini icarəyə verərək oradan fayda götürürlər, faydalanırlar, istifadə edirlər. Biz əldən çıxmış fayda şəklində 5 il müddətində vurulmuş zərərin bizə ödənilməz tələbi ilə məhkəməyə müraciət etdik. Məhkəmə gedib birinci instansiya məhkəməsi, yəni Nərimanov rayon məhkəməsinin hakimi gedib yerli baxış keçirdi və müəyyən oldu ki, doğrudan da qarşı tərəf həmən qeyri-yaşayış sahəsini başqa şəxslərə icarəyə vermişlər, səhv etmirəmsə 3000 manat məbləğinə və məhkəmə həmən o əldən çıxmış fayda şəklində olan zərər barədə iddiamızı təmin etmişdi. Lakin buna baxmayaraq yuxarı instansiya məhkəmələri bu qətnaməni də ləğv etdi və nəticə etibarilə Əlisətova Gülşənin 5 ildiki xüsusi mülkiyyətində olan sahə öz başına olaraq heç bir qanuna əsas olmadan qarşı tərəf tərəfindən istifadə olunur. Elza Seyidcahan artıq uzun müddətdir ki, bu mübahisə üzündən hazırda həbsdə olan ata və qardaşlar tərəfindən təhdid və təzyiqlərə məruz qaldığını deyir. Artıq şərhə ehtiyac yoxdur və biz də indi bunların təzyiqlərindən məruz qalmışıq və buna görə də artıq gördük ki, məhkəmədə də onlar məhkəməni də aldatdılar. Məhkəmə də belə bir qərar verdi ki, biz onlara 57 min manat ödəməliyik və ondan sonra bizim obyekti tərk etməlidirlər. Bu obyektin vasitəsilə onlar yəni ki, dələduzluq da ediblər. Elə ona görə də mən məhkəməyə müraciət etdim ki, çünki onlar bu obyekti zəbt etmişdilər, burada iş görürdülər və mən narahat oldum. Dedim, bəlkə bunlar burada təhsil adı altında başqa bir cinayət işləri görürlər. Və mən məhkəməyə, polisə müraciət etmişdim. Məhkəməyə də müraciət etdim ki, çünki məsuliyyət daşıyırıq. Bu obyekt mənim qızım Əlisatova Gülşən, Elşən qızının adındadır ki, hansı ki mənim anam bu kupçanı və özü də zəhmətlə təmir edib, biraz artırmalar da edib, qızıma hədiyə edib. Ona görə də müraciət etdiyi məhkəməyə, bilib ki, bu dəqiqə məhkəmədən deyil, səndən şikayətim var, məhkəmədən şikayətim var. Xahiş edirəm, yenidən araşdırılardır,
Türkiyədə idim, mən konsertdə idim. Qızım mənə zəng vurdu ki, nənədən açarı alıblar və məni məcbur edirlər ki, gedək bizə iki qat nə bilim müqavilə ver belə elə. Anne, mən qorxuram bu adamlardan. Bunlar məni köbut danışırlar, məni belə elib ki, zor gücü tətbiq etmək istəyirlər. Mən də dedim ki, narahat olma, mən gələrəm. Yəni heç kəsə müqavilə də vermə, mən gəlirəm də Elazığda, Türkiyənin Elazığ şəhərində böyük bir universitetdə konsertim idi tələbələrə. Və gəldim bura, gəldim gördüm ki, bunlar bizim təmirlərimizi söküblər, qoyublar, hamısı atıblar bayraq. Özləri üçün indi əhəngləyiblər, bir dənə bu pozisyonu apalıqı, bir dənə də kardondan qapı vurublar. Bizim burada hamısı metlaq da altlar, bunlar elə belə də yəni, kardonla belə buranı kosmetik ediblər. Və mən gəldim bunlara, gördüm ki, bunlar məni içəri qoymurlar və məni nədir ki, məni tanımır bunlar. Və mən gördüm ki, bunlar özünü tanımamazlığa qoyur, bu fayda azayıb, amma məni çox yaxşı tanıyır. Bütün o Wikipediyamı oxuyub, gəlib indi ki, məni tanımır. Mən də gəldim, dedim ki, gördüm, mənim qapını açmırlar ki, çıxın bayraq, Faiq mənim toplantıdadır, belə helə. Belə məhtər qaldı, dedim, bunlar heç necə adamlar, bunlar bura gəlir və zəhv ediblər. Dedim ki, çıxın bayraq. Və dedim, təmir də saxlayın, təmir də etməyin, sizə kim icazə verir burada təmir etməyə? Bizim qapıları kəsib atmışsınız, nə bilim, bizim divarları söküb qoymuşsunuz yerə, mənim anamın da, anam bura elib kutab pişirirdi, peraşki pişirirdi, piçonlar belə. Və dedi ki, getmədi, mənə çox köbut davrandı, Faiq Azayev, hətta usta gəlmişdi yanımda, ona təpiqlə vurdu, mənə də qarşı yəni ki, zor gücü göstərdi, vurmaq istəyirdi məni. Bunu tuturlar əllərində ki, biz bunlara demişik ki, gəlin bura. Yəni ki, əvvəla sizə biz elə söz deməmişik, sonrası da ki, əgər bir adama onda elə mən gedim, elə bir dənə, o qədər evim də yoxdur mənim, basırıqdır evim. Mən elə bir dənə gedim, bir evə gedim girin. Dedim, gəlmişəm, buranı təmir eləmişəm, bura mənimdir. Hə, kimsə mənə deyir ki, evim sənə qurbandır. Mən gedim onun evində oturum, təmir eləyim, oranı oturum. O qədər mənim nəslimdə, kökümdə evsiz adamlar var ki, deyim elə, hələ biz bir dənə navastrolkadan gedin oturun, təmir eləyin, oturun. Deyin ki, filankəs mənə dilucu dedi ki, evim sənə qurbandır. Pul ödəyib, müqavilənin şərtinə uyğun olaraq. Heç bir manat da ödəməyiblər. Bəs bu qədər vaxtda siz niyə maraqlanmadınız ki, niyə ödəniş eləmirsiniz? Çünki biz onlardan heç ödəniş də istəmirdik, nə mənada, heç vermirdilər də bizə. Biz onlara dedik, çıxın və onlar çıxmadılar və biz bunu məhkəməyə müraciət edəndə hakimi aldatmışdılar ki, bunlar bizə deyiblər ki, gəlin oturma. Hakim də bunlara çıxartdı polisdən 102-dən, dedi ki, bəs 102-dən bunlar dəfələrlə sizə zəng vurdu ki, çıxın 102-yə, təcili yardıma necə olur ki, deyirsiniz ki, bunlar bizə deyib ki, buranı təmir edin. Axı sizin sözünüz düz gəlmir və onlara birinci Natanan Tağıyev hökm oxudu ki, obyekti təcili boşaltmalısınız. Sonra onlar apellyasiya şikayət etdilər. Apellyasiyada İkram Şirinov, hakim, çox elə bil ki, necə deyim, bir Erməniyə qərar oxumazdılar bəlkə belə. Erməniyə elə qərar oxumazdılar ki, belə qətdarcasına qərar ki, 57 mini sizə ödəsinlər, ödəməsələr obyektdən çıxmayın. Yəni həbsdədir, oradan bura üstümüzə adam yollatdırır, onlara əmr edir ki, onları belə eləyin, tutun qulaqlarına atın bayrağı, nə bilim, onları vurun. Mənim anamın üstündə sonra bir dənə bura oğlan yollamışdı. Oğlan gəldi, dedi, bizi alladı Faiq Azayev, bizdir alladır, deyir ki, mənim anam ölüb, obyektimiz qalıb başınızda, gedin oraya yiyə durun da. Gəldi mənim anamın biri əlimdən ki, xala al açarları, adını demirəm. Çünki o adama söz vermişəm ki, adımızı deməyəcəm, istəmir adı hallansın. Dedi, bağışlayın, deyir. Ana deyir, hər birimizin incə yeridir. O bizə deyir ki, anam ölüb deyir, biz üçümüz də təpsdəyik. Gedin bizim obyektimizə yiyə durun da. Dedi, bu sükub şeycədə baxdı ki, bizim adımıza. Dedi, sizin adınıza, ana deyir, mən üzr istəyirəm sənə, verdi açarları anama getdi. Sonradan Rüstəm Kərimzadə, hansı ki Rüstəm Kərimzadə də Faiq Azayevin şərikidir, o da yeni həbsdən çıxıb. O da burada, bu obyektdə 60 tələbəni, tələbə adı almağa hazırlaşan, onlar pul ödəyiblər. Hər tələbədə 3000 manat, yəni ki, bura ödəməklə, gedmək pulu ilə, Türkiyə bunları küçələrə salıb, Azər müəllim var, onu baxsaq videodan görəcəksin. Bir Ezi xanım, mən indi uşağımın yanında valideyn idim, orada o qədər valideynsiz uşaqlar var ki, Türkiyədə getmişik deyir, indi oteli deyir, cibimizə, büdcəmizə uyğun demişik ki, indi 1000 manat, yaxud 1500 manat otel bulu uşağımızı yerləşdirib qayıdaq. Deyir, indi bir həftə oradayıq, neçə gündür Rüstəm Kərimzadə bizə cavab vermir. Axtarır ki, ay Rüstəm, bəs biz gəlmişik Türkiyədə, bizə heç kəs qarşılamır. Biz harada oxuyacaq, bizim uşaqlarımız hansı universitetə yerləşdiriləcək? Rüstəm deyir ki, gedin hara deyirsiz, deyin, deyir. Heç kəs bizə deyir, gedin əcəb eləmişik, gedin hara deyirsiz, deyin. Rüstəmi deyir, həbs elədilər, Rüstəm deyir, həbsdən deyir, tez çıxdı. Əslində deyir, 13 il iş vermişlər ona, amma deyir, il yarım yaxdı, çıxdı, bilmədi ki, necə oldu, çıxdı, deyir o.